İqbal bəy, demək olar ki, Azərbaycanda növbətən kənar seçki ilə bağlı bütün partiyalar öz mövqeyini açırlar. Sizin üçün ümumiyyətlə bu verilən qərarlar nədir sizi gözlənilən, nədir sizi gözlənilməz oldu? Seçki prosesi varsa, təbii ki, iştirak edənlər də, iştirak etməyənlər də olacaq. Boykot taktikası seçənlər də, üzvlərini sərbəst buraxanlar da, o cümlədən də seçkidə aktiv prosesə qatılmaq istəyən kifayət qədər ictimai siyasi təşkilatlar, müstəqil şəxslər və yaxud da partiyalı namizədlər var. Təbii qarşılayıram, bilirsiniz ki, seçki prosesi varsa, təbii ki, o seçki prosesində müxtəlif yanaşmalar olur. Qəbul edən də, etməyən də, seçki məcəlləsində dəyişikliklər istəyənlər, istəməyənlər, mövcud şəraitlə razı olanlar, razı olmayanlar var. Ona görə təbii prosesdir. Burada çox təəssüf ki, qeyri-adi bir yanaşma tələb olunur və yaxud da qeyri-adi bir nəsə isterik və yaxud da panik bir vəziyyətlə seçkiyə qiymət vermək istəyir. Bu Azərbaycan reallıqlarıdır. Bu reallıqları olduğu kimi qəbul etmək lazımdır. Bəzi namizədlər, öz namizədini verən parti sədrləri düşünür ki, ən doğru seçim, yəni mübarizəyə, seçkiyə qatılıb mübarizə aparmaqdır. Sizcə bu addım özün nəticə doğrudur? Seçkiyə qatılmaq ən doğru addım olar. Çünki seçki varsa, seçki prosesində iştirak, təbii ki, iştirakçılığın özü demokratiyanın ən başlıca şərtlərindən biridir və bu düzgün qərar olur. Lakin seçkidə iştirak edənlər də etməyənləri, etməyənlər isə edənləri xəyanətkar kimi adlandırması və yaxud da satqın kimi dəyərləndirməsi və yaxud qəhrəman kimi dəyərləndirməsi doğru yanaşma deyil. Ümumi bir strateji olarsa, müxalifətin ümumi bir strategiyası olarsa və özünü müxalifət adlandıran hər hansı bir adam o strategiyadan kənarda qalarsa, ona münasibət, ictimai münasibət bu və ya digər şəkildə formalaşdırmaq olar. Amma müxalifətin də vahid strategiyası yoxdur bu məsələlərdə. Müxalifət də seçki məsələsində vahid strategiya ortaya qoymayıb. Şərtlər ağırdır deyə seçkiyə qatılmamaq, bilirsiniz, bir qədər obyektivliyi özündə əks etdirmir. 2008-ci ilin şərtləri 2013-cü ilin şərtlərinə nisbətən yüngül idi. 2008-ci ilin seçkilərini bizdən başqa, Ümid Partiyasından başqa böyük əksəriyyət boykot etdi, seçkiyə qatılmadı. 2008-dən sonra seçki məcəlləsində dəyişikliklər oldu, referendum keçirildi, referenduma görə dəyişikliklər oldu. Vəziyyət bir qədər də kəskinləşdirildi, amma 2013-cü ildə müxalifət seçkidə 3 namizədlə ən azı iştirak etdi. Mən iştirak etdim, Milli Şura namizədi iştirak etdi Cəmil Həsənov və Sərdar Cəlaloğlu iştirak etdi. 2018-ci ildə də şərtlər biraz da ağırlaşdırılıb. Seçki məcəlləsinə dəyişiklik və s. və s. və o cümlədən ölkədəki real durum, həm ictimai siyasi sektorda olan insanlar üzərinə baskı, həm siyasi məhbus məsələsi, həm Avropa Birliyi ilə və yaxud da Avropa Şurası ilə Azərbaycan arasındakı gərginlik, regionda ümumən baş verən hadisələr fonunda vəziyyət o qədər də ürəkaçan deyil, amma ürəkaçan deyilsə bu demək deyil ki, gələn seçki bundan yaxşı olacaq və biz gələn seçkiyə hazırlaşmalıyıq. Demokratiya mövsümü mübarizə deyil. Demokratiya daimi mübarizədir. Demokratiya uğrunda daimi mübarizə aparmaq olar. Biz seçkilərdə iştirakın tərəfdarıyıq hər zaman. Hansı şərtlər olmağından asılı olmayaraq. Çünki seçkidə iştirak özü vərdişlərin sıradan çıxmamasına xidmət edir. Bəzən insanlar ayrı-ayrı ölkələrdə uzun illər mübarizə aparırlar ki, ən azı seçkilər keçirilsin. Demək, ölkədə seçkilər keçirilirsə, o seçkidə iştirak edib bu vərdişlərin sıradan çıxmaması və daha yaxşı seçki üçün çalışmaq lazımdır. Hələlik optimal variantlar tapılmayıb müxalifət düşərgəsində ki, hansı alternativ mübarizə metodlarından və yaxud da mesajlardan və yaxud da yanaşmalardan, birlik modellərindən istifadə etmək mümkündür ki, seçici hakimiyyətdən kifayət qədər narazı olan, hakimiyyətin özünün siyasətini qəbul etməyən kifayət qədər seçici müxalifətlə bir yerdə bu prosesləri aparsın. Biz taktiki məsələlərdə yanılırıq əslində. Taktiki məsələlərə görə müxalifəti arxamıza, müxalif olan xalqı, hakimiyyətdən narazı olan xalqı arxamızca ala bilmirik. Amma strateji cəhətdən seçki belə bir şeydir ki, varsa orada mütləq iştirak olmalıdır. Martda mitinglər başlayacaqsa, sizin partiya üzvləriniz Biz partiyanın hələlik bununla bağlı rəyasət heyətində və yaxud da Ali Məclisində müzakirə olmayıb. Lakin siyasi təşkilatlar, miting keçirmək istəyən siyasi təşkilatlar bizə müraciət edəcəksə və bizim də iştirakçılığımız onlar üçün maraqlı olacaqsa, cəmiyyətin daha geniş spektrinin burada təmsil olunmasını istəyəcəklərsə müzakirə edəcəyik. Biz müxalifətlə bütün hallarda funksional əməkdaşlığın tərəfdarıyıq. Funksional əməkdaşlıqda həmişə maraqlı olmuşuq. Bu da funksional əməkdaşlığın bir nümunəsidir. Yenə deyirəm, biz siyasi partiya və siyasi institut olaraq
hamının qəbul etdiyi qərara hörmətlə yanaşır. Heç kimin qərarını tartışmırıq. Hər bir təşkilat öz üzlüyündə hüquqi şəxsdir və ictimai siyasi institut kimi fəaliyyət göstərir. Öz maraqlarını, cəmiyyətin maraqlarını təşkilatının pəncərəsindən qiymətləndirir. Buna görə də bizim üçün filan təşkilatla əməkdaşlıq etmək məqbul deyil, filan kəsinə məqbuldur, kimi anlayış yoxdur. Biz hər kəsə funksional əməkdaşlığa hazırıq. Təşəkkür edirik.